Salam əziz xanımlar. Bu gün sizlər üçün çox maraqlı video hazırlamışam. videomuz nədən ibarətdir? Məktəb bazarlığı etmişik məktəb üçün. Yəni məktəb forması, ə, dəftər, kitab, ləvazimatları, bunların videosunu yığıb sizin üçün, hamısını bir araya toplayıb video hazırlamışam. Sizi qiymətlərlə tanış etmək istəyirəm. Bu il mənim qızım 1-ci sinifə gedəcək. Bütün uşaqlara, bütün şagirdlərə zəhn açığılığı və sağlam can arzulayıram. Mələk sizi salamladı artıq. Keçək qiymətlərə. Xanımlar, belə bir ətək aldım. Aşırmalı ətəkdir, Türkiyə istehsalıdır, qiyməti 24 manatdır xanımlar. E, deməli, aşırmasını da istədiyiniz vaxt çıxara bilərsiniz. Onda sadə ətək kimi geyinə bilər. Onu da qeyd edim ki, mağazalarda qiymətlər 14 manatdan başlayır və get-gedə qiymətlər e, qalxır, yəni artır. Və bu görə ətəyin qiyməti 24 manatdır və onu da qeyd edim ki, aldığım geyimlər hamısı Türkiyə istehsalıdır. Çox gözəl görünür əyində ölçülər də problem deyil, yəni tapmaq mümkündür. Xanımlar, bu isə e, deməli məktəb köynəyi idi, kətandır görüş olmağını baxmayın çünki bir dəfə yuacağam bu paltarların hamısını. E, çox gözəl işləmələri var xanımlar üstündə. Deməli, kürək hissəsində də, qollarında da, e, ön hissədə də çox gözəl işləmələri var. Çox e, bilirsiniz ki, kətan rahat e, deməli materialdır. Qiyməti 22 manatdır xanımlar və köynəklərinin də qiyməti 12 manatdan 45 manata qədər dəyişir. Deməli, bir çox bilirəm ki, xanımlar mənim kimi pencəkləri heç sevmirlər məktəb pencəklərini. E, çox yaraşıqsız görünürlər, mən belə düşünürəm və ona görə mən pencəyi jaketlə əvəz etdim. Jaketin qiyməti 27 manatdır. Qiymətlər başlayır yenə də 14, 13 manatdan, e, deməli get-getə artır qiymətlər, dəyişir qiymətlər. Bucura qolunda işləməli olan mən jaket aldım. Yenə də Türkiyə istehsalıdır qiyməti də bayaq qeyd etdim 27 manatdır xanımlar. İcazə versələr biz pəncəyi raketləyəcəyik. Belə saç saç üçün bantlar aldım, lentlər aldım. Cürbəcə qiymətə də 1.40-a, 1 manata, 1.20-yə olan qiymətə dəyişir belə. Qiymətlər xanımlar. Golfi çox gözəl golfidir. Ayaqda çox gözəl görsənir. 2 manatdır. Bu golfimiz isə 2 manat 30 qəpiyədir. Mən çalışacağam, sonda sizə ümumi xərclədiyiniz məbləğ haqqında da məlumat verim. Hər qiymətə var xanımlar, ucuzdan bahaya. Bu isə qalqodqadır xanımlar, tor tor olan qalqodqadır. O da ayaqda gözəl görünür. Qabaq hissəsi qaşlarla işlənib, arxa hissəsi isə sadədir. Çox gözəl və yaraşıqlı görünür. Arvento firmasının ə, ayaqqablarını aldım xanımlar. Deməli mənim qızım tufli stili ayaqqabla geyinə bilmir. Keta və krosovkadan çox istifadə etdiyi üçün ona tufli deməli o stildə olan ayaqqablar ona narahatlıq verir. Ona görə mən yenidən ona e, belə krossovka almaq məcburiyyətində qaldım. Krossovkamızın qiyməti 26 manatdır, çox rahatdır və onu da qeyd edim ki, qızlarım hər ikisi ciluz olsalar da ayaq razmərləri ölçüləri böyükdür. Və bu krossovka 31 razməri almışam, bir razmər böyük aldım ki, e, çolmasa payıza qədər geyinə bilsin. Sonra xanımla çanta aldım. Bu firma sizin çoxlarınıza tanışdır. Oxforddur. Çantalarımız Oxfordun çantalarıdır. Ee, çox gözəl materialı var. Ee, çox keyfiyyətlidir. İşlədənlər mənə deyiblər və mən də onu sizə qeyd etdim ki, e, deməli mən e, üstündə Barbie şəkli olan və ya xotun cizgi filmləri qəhrəmanları olan belə çantaları sevmirəm. Düzdür, o cür çantaları sevənlər də var. Biz sevmirik. Sadəyə daha üstünlük veririk. Rəngi tünd bənövşəyi rəngdədir. Sadəcə amira da tam yenə də çəkiliş vaxtı o rəngi ala bilmədim. Deməli çantaların da qiyməti 13-12 manatdan başlayır və get-getə 95 manata qədər çanta var. Bizim aldığımız çanta 25 manatdır. Bu böyük qızımın köynəyi idi xanımlar, 22 manata aldıq. Böyük qızım isə 10-cu sinifə gedəcək inşallah deməli 22 manata eynilə mələyə aldığım köynəkdən iki baca hər ikisinə eyn aldım və bucürə ətəy aldım. Skladqalarla bu da 22 manatdır. Belində rezin var və qat-qat deməli yubqadır, ətəkdir. Ətəyində isə krujovası var. Əyində çox gözəl görsənir. Xanımlar, dəftər ləvazimatlarını isə mən Bakıxanov qəsəbəsində yerləşən ofsayt mağazasından aldım. Deməli bucürə deməli müxtəlif qiymətlərədir və ümumilikdə deyə bilərəm ki, təxmini 33 manata xan, deməli pul xərcləyibdir. Bu məktəb ləvazimatları. Sonda mən sizə ümumi məbləği deyəcəm. Albomdur, rəngli kağızdır, kardondur. Hələlik bunları aldıq. İndi məktəb sonra inşallah açılar, nə tapşırarlar, yenidən onları da alarıq. Dəftərlərin də hər qiyməti olanı var. Ucuzdan bahaya doğru dəyişir qiymətlər. Qayçısıdır, xətfəşidir deməli iki cürə xətt keç aldım. Burada qələmlərdir, karandaşlardır. Əlavə olaraq Mələyin evdə də özünün varıdır. İndi onları da işlədə bilər. Biz yenilədik yenə də. Ko yeniləri olsun. Bu isə bloknotlardır. Hər ikə qızım bloknotları çox sevirlər. Yəni məktəbə lazım olsa da, olmasa da evdə işlətmək üçün hər zaman alırıq biz onlara bu cürə bloknotları və indi yerinə çalışıram səliqə ilə yığım buc jürə e, deməli qələm qabı aldım. Yenə də bir neçə qələm qabı var. Bunu da əlavə olaraq aldıq. Qiymətini səfələmirəm isə 2 manat 30 qəpi idi. Bu isə məktəbli e, kitabçası idi. Gündəlik də hal-hazırda aldıq. Onun üçün qoyduq. Xanımlar, ümumi hesabladım. Mələksinizinə sağollaşdı. Ümumi hesabladım 180 manata yaxın bir uşağa, deməli ibtidai sinifə gələcək bir uşağa pul xərcləndi. E, deməli qiymətlər müxtəlifdir, xanımlar. E, i̇nşallah sağlam canla məktəbi ə e, başa vursunlar. Hər birinə uğurlar arzu edirəm.